Salam əziz müştərilər, sizə təqdim edəcəyim maşın Mercedes GLS 600 Maybach təmiz. 2023-cü ilin bez kraska. 32 min kilometr yol gedib bu maşın. Yapon maşınıdır, Yapondur. CC'sidir. Maşında yəni nə Koreya ilə, nə Amerika maşınları ilə, yəni bunu müqayisə eləmək olmaz. Təmiz Maybach'dır. Maşın bildiyiniz möhtəşəmdir. 4 motordur maşın. Maşında bir dənə belə cızıq da olsa belə yoxdur da. Yəni ki, maşın çox superdir. Həqiqətən gözəl, disklərinə bax. Maşının qiyməti də çox şirin qiymətdir. Yəni ki, bunu anlayışı olan insanlar bilir ki, qiymət nədir bunda. Bax, gördüyünüz kimi 360 kamerası var, поворотник güzgüsü var. Qazan kimi beləncik bir dənə head-up'ı var. Panoramik damdır, qardaşlar. Maşının qiyməti 155 min dollardır. Bax, burada açarsız daxil olması var. Salona bir baxın. Burmester səs sistemi, elektron yaddaşlı sidenkalar, sidenli qızdırıcı, soyuducu, nə bilim, bu maşının, sən Allah, bunun ayaqaltısına bax. Demək olar ki, bir dənə möhtəşəm bir evdir də bu. Maşın çox gözəldir, çox. Bu maşını kim istəyərsə bizlə əlaqə saxlaya bilər. Həqiqətən bu maşını almağa dəyər. Bildiyiniz komfortu hiss eləmək istəyən adam bu maşını ala bilər. Bax, arxada zavod pərdələrdir, arxada da elektron yaddaşlı sidenkalardır. Nə bilim, Burmester səs sistemidir. Çox gözəldir də, yəni monitorlar hamısı. Arxada ha, bax belə bir şey də var. Onu da sizə göstərim. Arxa sidenkalar açılır, konkret. Arxaya da gedir, gördüyünüz kimi məsafə var. Çox gözəldir. Kim istəyirsə bizlə əlaqə saxlasın. Bu maşını 155 min dollara alaq, sizin üçün göndərək. Zənglərinizi gözləyirik. Çox sağ olun.